Qafqaz Müsəlmanları İdarəsi Məhərrəm ayının başlanması ilə bağlı fətva verib. Fətvaya əsasən bu il ölkədə Məhərrəm ayı miladi təqvimlə sentyabrın 22-sində başlayacaq, Aşura günü oktyabrın 1-nə təsadüf edəcək. Qafqaz Müsəlmanları İdarəsi hər il olduğu kimi bu ildə Məhərrəm ayında qan vermə aksiyaları təşkil edəcək. Azərbaycan modeli bu fətvanın önündə elə var. Biz istəyirik ki, baxın, görün, dünya ictimaiyyəti vurursunuz, qırırsınız, dağıdırsınız, İslam adından istifadə edərək siyasətə qarışırsınız, dövlətlər yıxırsınız, evlər yıxırsınız, yetimlər qoyursunuz, yetimlərin göz yaşlarını tökürsünüz. Bax, bu olmaq Allah təala bu İslamı ona görə göndərir. Baxın, öyrənin. Məqsədimiz ondan ibarətdir ki, Allah təala bizə bu neməti verirsə, bu nemətin qədrini bilək, və bu nemət çox böyük bir nemətdir.